Hər vaxtınız xeyir olsun dostlar. Birinci sinif riyaziyyat dərsliyi üzrə tapşırıqların izahını davam etdirirəm. Mən həmişəki kimi müəlliminiz Sevinc İntiqam qızı. Bugün də birinci sinif riyaziyyat dərsliyindən növbəti mövzunu sizlər üçün izah edəcəm. Gəlsin tapşırıqlar. Mövzumuz, bölməmiz əşyanın əlaməti mövzusudur. Gəlin araşdırma, müzakirə, eyni zamanda da açar sözlər bölməsinə diqqət yetirik. Öncəliyi veririk açar sözlər bölməsinə. Açar sözlərdə forma, ölçü, qruplaşdırma və düzülüş qaydası deyilən 4 sözdən istifadə edib. Forma nədir dostlar? Əşyalar müxtəlif formalarda olur. Bəzən üç bucaq, bəzən kvadrat, bəzən dairə, düz bucaqlı, romb, elips və s. formalarda ola bilər. Bu onun formasıdır. Forma deyən kimi üç bucaq, kvadrat və dairə figurlarını göz önünüzə gətirsəniz, daha asanlıqla formanın nə olduğunu tapa biləcəksiniz. Görürsünüzmü, hər biri başqa-başqa formalardadır, müxtəlif formadadırlar. Ölçü nədir? Ölçü əşyanın birinin kiçik, birinin böyük, birinin enli, birinin ensiz olmasıdır. Gördüyünüz kimi şəkildə təsvir olan 2 dənə kvadrat var. Biri kiçik kvadratdır, digəri isə böyük kvadratdır. Deməli, ölçüsünə görə biri daha kiçikdir, digəri daha böyükdür. Qruplaşdırma deyəndə nəyi nəzərdə tutulur? Gördüyünüz kimi qruplaşdırma deyəndə haşiyə aldığı 2 dənə üç bucaq var. Amma üç bucaqlar müxtəlif rənglərdədir. Biri göy rəngdədir, biri qırmızı rəngdədir. Bu o deməkdir ki, rənglərindən asılı olmayaraq formaları eyni olan əşyaları qruplaşdıranda bu qruplaşdırma adlanır. Hansı rəngdə olursa olsun figurların içində üç bucaqlar verilibsə və bizdən üç bucaqları qruplaşdırmağımızı istəyirlərsə, rənglərinə diqqət etmədən ancaq üç bucaqları buradakı kimi haşiyəyə alacaq. Və keçirik düzülüş qaydasına. Düzülüş qaydasına diqqət etsəniz, bir üç bucaq, bir kvadrat. Qırmızı üç bucaq, mavi, göy kvadrat. Qırmızı üç bucaq, göy kvadrat. Və bu ardıcılıq bu şəkildə davam edəcək. Qırmızı üç bucaq, göy kvadrat. Qırmızı üç bucaq, göy kvadrat deyə ardıcılığı bu düzülüş qaydası ilə aparmalı olacaqsınız. Aşağı sözləri də öyrəndikdən sonra araşdırma və müzakirə bölməsinə keçirik dostlar. Gördüyünüz kimi müxtəlif rəngli corablar veriblər bizə və hər corabın tayını tapmağı bizdən istəyir və daha sonra da bizdən istəyir ki, bunu necə müəyyən etdik? Biz həmin fikri onlar üçün izah edək. Qarmaşıq burada göründüyü kimi qarma-qarışıq corablar verilib. Gəlin biz bunların taylarını tapaq. Tayını necə tapacaq dostlar? Eyni bəzəkdə, eyni çizgilərdə, eyni rəngdə, eyni formada və ölçüdə olan corabların ikisini də eyniləşdirəcəyik. Bilirsiniz axı, bir cüt corabda iki corab var. Birini sağ ayağımıza, digərini sol ayağımıza giyirik. Baxaq, sizcə bu corabın digər tayı hansı ola bilər? Əlbəttə ki, bu olar. Rezin tərəfi qırmızı, daban və barmaqlar tərəfi qırmızı, digər tərəfi yaşıl rəngin üzərində. Çox açıq rəngdə çəhrayının olduğu ulduzlar yer almışdır. Bunlar ikisi də eyni corabın taylarıdır dostlar. Nəyə fikir verdik? Üzərindəki rənglərə, üzərində verilmiş figurların formasına və rənglərin ardıcılığına. Keçirik digər coraba. Çəhrayı corabdır. Ucu, dabanı və rezin hissəsində sarı rənglər var və üzərində dalğavari sarı rənglər var. Uç hissəsində və ayaq hissəsində. Bunun tayını tapmaq üçün axtarırıq və digər tayını tapırıq dostlar. Deməli, bu corabın digər tayı isə budur. Yenə biz rənginə və rənglərin ardıcılığına, üzərindəki çizgilərə diqqət etmiş olduq. Keçirik növbəti coraba. Deməli, növbəti corabın digər tayı isə budur. Gördüyünüz kimi ucu, dabanları, rezin hissəsi qırmızı, yan tərəfində kiçik, paxlavavari xətlər olan, cizgilər olan sarı, fosforlu sarı rəngdə corabdır. Bunlar da eyni corabın taylarıdır. Necə qırmızı coraba? Deməli, ayaq hissəsində və bilək hissəsində ağ zolaqları olan qırmızı corabın digər tayını axtaracaq. Digər tay isə təbii ki, budur. Bu iki corab bir-birinin tayıdır. Və sonuncu corabımız onsuz da orada bizə öz tayının hansı olduğunu göstərir. Zolaqlı mavi, göy rənglərdən istifadə olunmuş və üzəri ağ çizgili olan corabımızın tayları isə budur. Deməli, biz nəyə diqqət etdik? Təbii ki, rənglərə, rənglərin ardıcılığına,
Corabda istifadə olunan figurlara, xətlərə, cizgilərə beləliklə müəyyən etdik ki, hansı corabın tayı, hansı digər corabın tayına aiddir. Öyrənmə bölməsinə baxırıq dostlar. Öyrənmə bölməsində deyilir, əşyalar müxtəlif rəng, forma və ölçüdə olurlar. Bunlar əşyanın əlamətidir. Əşyanın əlaməti dedikdə, yəni onun rəngi, forması və ölçüsü nəzərdə tutulur. Gördüyünüz kimi rəngi verilibdir, forması verilibdir və ölçüləri, böyüklüyü, kiçikliyi verilibdir. Əşyalar bəzi əlamətlərinə görə bir-birinə uyğun ola bilir. Bu nə deməkdir dostlar? Bəzi əşyaların rəngləri eynidir, onları eyni qruplaşdıra bilirik. Çünki onların hamısının rəngləri eynidir, formaları fərqli olsa da. Bəzi əşyaların rəngləri fərqli olsa da formaları eynidir. Çoxlu kvadrat var, hərəsi bir rəngdədir, amma mahiyyət etibarilə hamısı eyni formadadır. Və yaxud da çoxlu figurlar veribdir, amma ölçüləri fərqlidir. Bizdən məsəl üçün kiçik üç bucaqları tapmağımızı verir. O zaman kiçik üç bucaqları qruplaşdırırıq. Rəngləri hansı rəngdə olmasından asılı olmayaraq ölçüsü kiçik olan üç bucaqları qruplaşdırmış oluruz. Və beləliklə biz öyrənmiş olduq ki, əşyanın əlaməti dedikdə onun rəngini, formasını və ölçüsünü nəzərdə tuturlar dostlar. Biz də dərs müddətimiz üçün, təlim müddətimiz üçün buna mütləq əməl edəcəyik. Keçirik bələdçi bölməsindən görək bələdçi bölməsi bizdən nə istəyir? Verilmiş əlamətləri eyni olan figurları göstərin. Forması eyni olanları və ölçüsü eyni olanları. Dostlar, mən az əvvəlki izahda da dedim, forması eyni olanlar ölçüsünə və rəngindən asılı olmayaraq eyni formada olanlardır. Deməli dostlar, verilmiş əlamətləri eyni olan figurları göstərin. Forma və ölçüsünə görə qruplaşdırıq deyin deyə bizdən tələb edir. Baxırıq, forma deyəndə nəyi nəzərdə tutur? Açar sözlər bölməsinə diqqətlə baxırıq. Forma deyəndə 3 bucaq, kvadrat, dairə, düz bucaqlı, romb, elips kimi müxtəlif formalarda olan figurlar nəzərdə tutur. Bilirsiniz ki, hər əşyanın müxtəlif formada ölçüsü, forması, rəngi olur. Forma dedikdə bu sıradan eyni olan formaları seçməliyik. Rəngindən, ölçüsündən asılı olmayaraq sadəcə formanı seçəcəyik dostlar. Başladıq. Bu ikisi eyni formadadır. Eyni formada. İkisi də üç bucaqlıdır. Digər ikisi də eyni formadadır. Hər ikisi dairədir. Və digər ikisi də eyni formadadır. Hər ikisi kvadratdır. Bu, bunların formasına görə qruplaşdırmadır. Deməli, verilmiş figurların içində 2 ədəd 3 bucaq, 2 ədəd dairə, 2 ədəd düz bucaqlı var dostlar. Keçirik ölçüsünə görə, B variantında verilən tələbə görə. Ölçü dedikdə nə nəzərdə tutulur? Ölçü əşyanın ölçüsünə görə ya kiçik, ya böyük olur. Ölçülər yəni iki cür olur, kiçik və böyük. Baxırıq, ölçüsünə görə qruplaşdırmaq istəniləndə, tələb olunanda verilən figurların hamısının içində ölçüsü eyni olanları qruplaşdırmaqdır sanki. Burada 3 bucaq, kvadrat və dairə hər üçü eyni ölçüdədir. Yəni, hər üçü verilən ardıcılıqda böyük ölçülü figurlar sayılır. Hər üçü böyükdür. İndi biz kiçik ölçüləri tapacaq. Dairə, 3 bucaq və kvadrat. Dairə, 3 bucaq və kvadrat isə kiçik ölçüdə olan figurlardır. Böyükləri, kiçikləri bu şəkildə qruplaşdırdıq. Baxaq indi, rəngi eyni olan figurları seçin deyir. Baxaq, rəngi eyni olan dedisə, deməli biz burada rənglərə diqqət etməliyik. Ölçüsü eyni olanları soruşmur, forması eyni olanları soruşmur, ancaq rəngi eyni olanları soruşur. Baxaq dostlar, qırmızı rəng 3 bucaq, qırmızı rəng kvadrat. Gördüyünüz kimi xananın içərisində qırmızı 3 bucaq və qırmızı kvadrat deyə qruplaşdırıb. Yəni, eyni olan rəngləri, eyni olan figurları seçib. Digər halda baxaq. Sarı dairə. Burada sarı rəng başqa hansı figur, hansı forma varsa onu seçəcək. Sarı kvadrat. Deməli, sarı kvadrat, sarı dairə. Bu ikisi də eyni rəngdə olan figurlardır. Keçirik mavi rəngdə və yaxud da deyək göy rəngdə. Göy rəngdə 3 bucağa, göy 3 bucağın
rənginə uyğun bir dənə də göy dairəmiz var. Nə ölçüsünə baxırıq, nə formasına baxırıq dostlar. Sadəcə və sadəcə rənginə baxırıq. Gördüyünüz kimi göy dairə və göy rəngdə üç bucaq. Bunlar da eyni formalı sayılır və bu şəkildə qruplaşdırırıq. Bu tapşırığı da yekunlaşdırdıqdan sonra dərsimizin 11-ci səhifəsində yer alan tapşırıqların hamısını öyrənmə bölməsi, araşdırma müzakirə bölməsi, açar sözlər və bələdçi bölməsinə daxil olmaqla izah edib yekunlaşdırmış sayıldım dostlar. Növbəti videomuzda da dərsimizin 12-ci səhifəsində yer alan tapşırıqları sizlər üçün izah edəcəm. Əgər bizim videoları izləmək, bizim izahlarımızla öyrənmək istəyirsinizsə, kanalımıza abunə olub bildirişlər düyməsini açıq saxlamağı unutmursunuz. Növbəti videomuzda görüşmək diləyirəm. Hələlik!